Bismillahirrahmanirrahim. Elhamdülillah ala nimeti tevhid ve salatu ve selamu alel mebu'usi rahmeten lil alemin ve ala alihi ve ashabihi ve men tebiyehum bi ihsanin ile yevmiddin. Amma ba'd. Möhtərəm müsəlmanlar, ilk öncə sizi salamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Amma sonra bugünkü dərsimiz yenə hədis elmi mövzusunda olacaqdır və Doktor Mahmud Taxanın Teysur-u Mustalahil Hədis kitabının şərhinin davamı olacaqdır. Və keçmiş dərsdə biz mərdud olan xəbərlərdən münqati hədisi götürdük və keçən dərslərimizdə dedik ki, bir xəbərin, bir hədisin mərdud olması, yəni isnadından düşüyün olması, yəni isnadının qırıq, kəsik olması səbəbindən olmuş olur və həmçinin başqa bir səbəb də raviyə, yəni hədisi rivayət edən ravilərin tənə edilməsi səbəbindən olur. Ki, biz birinci götürürük, yəni mərdud olan xəbərlərdən o xəbərlər hansı ki, isnaddan, yəni sənəddə düşük vardır və ya sənəddə qırıq, kəsik vardır. Və dedik ki, bu cür xəbərlər iki qismə bölünür. Birincisi, saqtu zahir, yəni aşkarda, zahirdə olan düşük, hansı ki, zahirdədir və alimlər bunu təyin edə bilirlər və s. Və bunun 4 növünü götürdük. Bunlar müəlləq hədis, mürsəl hədis, mudal hədis və münqati hədis olaraq 4 növünü götürdük və inşallah gəldik, çatdıq ikinci növünə ki, bu da saqtu xəfidir, yəni gizli düşükdür. Gizli düşükdür və bunların da iki növü vardır. Birincisi əl-müdəlləs və ikincisi də əl-mursəlul xəfi. Birincisi müdəlləs və ikincisi də gizli mürsəl, yəni mürsəl-i xəfi. Bugünkü dərsimizdə biz müdəlləsin növlərini götürəcək inşallah. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, hərf-u bə ənvəu saqtil xəfi. Xəfi, yəni gizli düşüyün, qırığın növləri. Əvvələn əl-müdəlləs, birincisi əl-müdəlləs, yəni müdəlləs hədis. Əvvələn tarifu tədlis, birincisi tədlisin tərifi. Hərf-u alif, lüğətən əl-müdəlləs ismu məf'ul minət tədlis və tədlis fil-lüğə kitmanu aybus silə anil müştəri və əslu tədlis müştaqun minəd dələs və huvə zulmə əv ixtilatu zuləm kəmə fil qamus. Müəllif sözünə davam edərək demişdir ki, əlif hərfi birincisi lüğəti mənada tədlisin tərifi budur ki, yəni əl-müdəlləs ismi məf'uldur. Ət-tədlis kəlməsinin ismi məf'uludur və tədlis də lüğəti mənadan müştəridən malın eybini gizlətmək deməkdir. Yəni, bir malı satan kəsin alıcıdan, müştəridən satdığı malın eybini gizlətməsinə lüğəti mənada tədlis deyilir. Və tədlis kəlməsinin əsli əddələs kəlməsindən müştaqdır, yəni yaranmadır. Və bu da zülmət mənasını bildirir, yəni qaranlıq mənasını bildirir və ya zülmətlərin qarışması mənasını ifadə edir. Necə ki, bu qamus kitablarında qeyd edilmişdir. Bax, Əl-Qamus 2-ci cild 224-cü səhifədə, yəni Qamus kitabında 2-ci cild
224-cü səhifədə bu qeyd edilmişdir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, فَكَأَنَّ الْمُدَلَّسِ لِتَخْتِيَّتَهُ عَلَى الْوَاقِفِ عَلَى الْحَدِيثِ أَزْلَمْ أَمْرُهُ فَصَارَ الْحَدِيث مُدَلَّسًا. Elə bil ki, müdəlləs, yəni edən kəs elə bir qarşı tərəfdən, yəni qarşısında dayanan kəsdən hədisin eyiblərini, zülmətlərini gizlətmiş olur, örtmüş olur ki, yəni bununla, yəni qarşısındakının, yəni bir növ aldatmaq istəyir. Necə ki, lüğəti mənada da bunu ifadə edir ki, malı satan müştəridən malın eybini gizlətməsidir. Və belə olduğu zaman həmin hədis müdəlləs hədis olmuş olur. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, hərf-u bə istilahən ixfəu eybi fil isnadi və təhsin li zahirihi. Bə hərfi ikincisi, yəni ikinci tərifi istilahi mənada, şəri mənada bu isnadda olan hər hansı bir eybi gizlətmək və bununla da həmin hədisi rəvayəti zahir olaraq yaxşılaşdırmaqdır, yəni həsənləşdirməkdir. Ya belə olduğu zaman, yəni belə bir duruma düşüldüyü zaman həmin hədis müdəlləs hədis və ya rəvayət olmuş olur. Bu tərifi də müəllif Əbülhəsən İbn-i Qattanın Bəyanul Vəhm vəl-İhəm adlı kitabından iqtibas etmişdir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, səniyyən şərh-ü tərif, ikincisi tərifin şərhi, yəni tərifin şərh edilməsi ki, tərifdən məqsəd, niyyət, murad nədir? Əyyü ən yasturəl müdəllisul eybəlləzi fil isnad və huvəl inqita fissənəd fəyəsqutul müdəllis şeyxəhu və yurvi ən şeyxi şeyxihi və yuhtəl fi ixfəyi həzəl isqat və yuxsanu zahirul isnad bi ənə yuhəməlləzi yaraxu bi ənəku muttasil la saqtə fih. Müəllif demişdir ki, bəs yəni bu müdəllis edən kəsin isnadda olan eybi sətr etməsi, gizlətməsidir və bu da sənəddə qırığın, kəsiyin, düşüyün olmasıdır ki, müdəllis edən kəs şeyxini düşürmüş olur və rəvayəti rəvayət edir şeyxinin şeyxindən və elə bir, yəni ab-hava yaratmaq istəyir ki, güya ki, bununla rəvayətdə olan düşüyü, qırığı gizlətmiş olur. Lakin doğru düzgün olan, zahir olan budur ki, bu isnadda müttəsil, yəni bütöv olmasına, yəni zənn edilərək, baxmaz, yəni buna zənn edilməsinə baxmayaraq həmin isnadda düşüyün olması mövcuddur və elə, yəni qarşı tərəfdə, yəni insanlara elə gələ bilər ki, bəs həmin rəvayətdə və ya həmin sənəddə zahirən düşük yoxdur, lakin əslində həmin sənədin, yəni həmin sənəddə düşük vardır və sənədin zənciri qırıqdır. Yəni bundan məqsəd o deməkdir ki, yəni bir kəs bir hədisi rəvayət edir və rəvayət edərkən sənədində iki şeyxin arasında müəyyən bir şeyxin adını gizlədir və ya düşürür və zahirən hədisi eşidən kəslər elə zənn edirlər ki, elə bil ki, bu hədisin sənədi
müttəsildir və yəni bütövdür, düşük yoxdur. Lakin zahir olan budur ki, həmin sənəddə düşük vardır və ya həmin sənədin isnadı qırıqdır, münqatidir və belə olduğu zaman həmin hədis mudəlləs hədis olmuş olur. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, Thalitən aqsamut tədlis. Üçüncüsü, tədlisin növləri, qismləri. Littədlis qisməni rəisəni hümə tədlisul isnad və tədlisul şuyuh. Müəllif demişdir ki, tədlisin iki ana, yəni rəis qismi vardır. Bunlar isnad tədlisi və şeyxlərin tədlisi. Bəzi alimlər tədlisin növlərinin daha çox, yəni iki deyil, daha çox olduğunu qeyd etmişlər kitablarında. Hətta onun sayını 6-ya çatdıranlar vardır. Lakin müəllif bu kitabda İbn Həcər və onun qismində olan, yəni İbn Həcər, İbn Salah kimi böyük, məşhur mühəddis, hədis elminin alimlərinin dediklərini demişdir. Yəni onların yolunu tutaraq, yəni tədlisin cəmi iki ümumiləşdirilmiş olaraq iki növünün olduğunu qeyd etmişdir. Bu da əslində daha düzgün olandır. Lakin o biri qismlər ki, hansı ki, bəzi alimlər onu ayrıca bir növ olaraq təqdim etmişlər. Dediyim alimlər, İbn Həcər, İbn Salah kimi alimlər həmin növləri məhz bu iki ana növün tərkibində və ya içində görmüşlər və bu iki növün növləri olaraq, vəsfləri olaraq qeyd etmişlər. Bundan sonra müəllif həmin iki növdən birincisini qeyd edir və deyir ki, Rabiyan tədlisul isnad. Dördüncüsü isnadın tədlisi, yəni isnadda olan tədlis nə cür olur? Yəni bu barədə, yəni bu bölmə bu barədə söhbət açacaq inşallah. Və bundan sonra sözünə davam edərək şeyx demişdir ki, Laqad ərrafəl uləməyil hədis həzən növ minət tədlisi bi tərifəti müxtəlifə və səəxtəru əsəxuhə və ədəqquhə fi nazari və huvə tərifu imameyni Əbu Bəkir Əhməd ibn Amr əl-Bəzzar və Əbil Həsən ibn el-Qattan və həzə tərif huv. Bundan sonra müəllif demişdir ki, bəs artıq alimlər tədlisin bu növü barədə müxtəlif təriflər öyrətməyə və ya anlatmağa çalışmışlar və ya anlatmışlar və mən çalışacağam ki, yəni bu təriflərdən, yəni alimlərin gətirdiyi bu təriflərdən daha sahih olan və daha dəqiq olanını mənim nəzərimdə, hansı ki bu iki imamın, yəni Əbu Bəkir Əhməd ibn Amr əl-Bəzzarın və Əbil Həsən ibn el-Qattanın yəni seçdikləri və ya qeyd etdikləri tərifdir. Hansı ki mənim nəzərimdə də bu daha sahih və daha dəqiq olan bir tərifdir. Və bu tərif aşağıdakıdır. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, hərf-u əlif birincisi tərifuhu ən yurviyər ravi əmmən qad səmiyə minhu mə ləm yəsməu min qeyri ən yəskura ənəhu səmiyəhu minhu. Birincisi əlif hərfi, yəni isnadın tədlisinin tərifində müəllif demişdir ki, bəs bu bir ravinin eşitmədiyi halda
yəni eşitdiyi bir rəvayəti eşitməməsi kimi qeyd etməsidir. Halbuki o onu ondan eşitmişdir, lakin eşitdiyini, yəni rəvayəti o şeyxdən eşitdiyini qeyd etməmişdir. Belə rəvayətlərə deyilir isnadut tədlis. Yəni isnadın tədlisi və ya isnadda olan, yəni sənəddə olan tədlis, hansı ki bir ravi bir şeyxdən eşitdiyi rəvayəti eşitmədiyi kimi qələmə vermişdir və ya eşitməsi kimi qeyd etməmişdir. Bu tərif Zeynuddin Əl-İraqinin Şərh-u Əlfiyyə adlı kitabında 1-ci cild 180-ci səhifədə qeyd edilmişdir və İmam Əl-Bəzzardan və Əbülhəsən İbn Qattandan nəql edilmişdir bu tərif. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, hərf-u bə şərh-u tərif, bə hərfi ikincisi tərifin şərhi. Və mənə həzə tərif ən tədlisul isnad ən يروي الراوي عن الشيخ قد سمع منه بعض الأحاديث لكن هذا الحديث الذي دلسه لم يسمعه منه وإنما سمعه من شيخ آخر عنه فيسكت ذلك الشيخ ويرويه عن شيخ الأول بلفظ محتمل للسماع وغيره كقال أو أن يوهم غيره أنه سمعه منه لكن لا يصرح بأنه سمع منه هذا الحديث فلا يقول سمعت أو حدثني حتى لا يصير كذابا بذلك ثم قد يكون الذي أسقطه واحدا أو أكثر. Müəllif sözünə davam edərək demişdir ki, bu tərifin mənası odur ki, yəni isnadın tədlisi ki, bir ravi bir şeyxdən bəzi hədislər eşitmişdir və rəvayət etmişdir. Lakin bu hədisi, yəni filan hədisi ondan tədlis etmişdir və ondan eşitməmişdir. Lakin onu yalnız başqa bir şeyxdən eşitmişdir. Lakin həmin şeyxin adını həmin isnaddan düşürmüşdür. Elə qeyd etmişdir ki, elə bil ki, həmin hədisi birinci şeyxdən yəni eşitmişdir və onu eşitmək üçün ehtimal edilən ləfzlə, yəni və ya başqası ilə, necə ki, məsələn, qalə demişdir və ya ən ləfzi ilə, yəni üslubu, təhəmmülü ilə qeyd etmişdir. Və hədisi eşidən başqa bir kəs elə zənn edə bilər ki, elə düşünə bilər ki, bəs həmin kəs hədisi həmin birinci şeyxdən eşitmişdir. Halbuki bu belə deyildir. Lakin o bəyan etməmişdir ki, yəni hədisi rəvayət edən kəs qeyd etməmişdir ki, o həmin hədisi birinci şeyxdən mi eşitmişdir, ya eşitməmişdir. Yəni o deməmişdir ki, belə deməmişdir ki, mən eşitdim ki, filan kəs belə dedi və ya mənə filan kəs rəvayət etdi ki, yəni səmiyyətu və ya həddəsənil vəzni ilə bunu eşitdiyini qeyd etməmişdir. Hətta beləliklə həmin kəs bununla yalancı olmamış olsun. Və bundan sonra da ola bilər ki, həmin yəni hədisi eşitdiyi kəs, yəni ikinci şeyx bir nəfər olsun və ya daha çox olmuş olsun. Bu da ona ifadə edir ki, yəni bir rəvayətçi hədisi rəvayət edir birinci şeyxdən, məsələn bir şeyxdən, lakin həmin hədisi həmin birinci şeyxdən eşitməmişdir, lakin başqa birindən eşitmişdir. Və elə qələmə vermişdir ki, həmin şəxsin, yəni həmin hədisi birinci şeyxdən eşitmişdir və bu cür tədlis edilmiş olur ki, və
Elə olanda da yəni hədisin ravisi onu ya qalə ya da ən ləfsi ilə bəyan etmiş olur rəvayəti ki, halbuki yəni açıq aydın ondan eşitmiş olsaydı, ya səmiyyətu, yəni eşitdim ki filan kəs dedi və ya həddəsəni, yəni mənə rəvayət etdi kimi ləfslərlə, yəni təhəmmül üslubu ilə rəvayət edilməli idi. Bax, bununla bilinir ki, həmin isnadda yəni tədlis var və ya yoxdur, bununla təyin etmək olur və bunu da təbii ki, yalnız alimlər, elm əhli, həmin elmin mütəxəssisləri təyin edə bilər. Bundan sonra müəllif demişdir, hərf-u cim el-fərqu beynəhu və beynəl-irsəlul xəfi قال أبو الحسن ابن القطان بعد ذكره للتعريف السابق بعد ذكره للتعريف السابق والفرق بينه وبين الإرسال هو أن الإرسال روايته عمن لم يسمع منه. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, cim hərfi üçüncüsü bununla yəni isnad tədlisi ilə xəfi irsal, yəni gizli irsal arasında olan fərq budur ki, bu barədə, yəni yuxarıda qeyd olunan tərifi qeyd etdikdən sonra Əbülhəsən İbn-i Qattan demişdir ki, bununla yəni tədlis, yəni isnad tədlisi ilə irsal arasında fərq bundan ibarətdir ki, irsalda rəvayəti edən kəs ondan eşitməmiş olur. Yəni, hədisi rəvayət etdiyi şeyxdən həmin rəvayəti eşitməmiş olur. Halbuki, isnad tədlisində hədisi rəvayət edən ravi şeyxindən hədislər rəvayət etmişdir. Lakin, qeyd olunan hədisi, məsələn, A sayılı hədisi, yəni həmin şeyxdən deyil, başqa bir şeyxdən eşitmişdir. Lakin onu həmin rəvayətdə və ya həmin isnadda elə qələmə verməyə çalışmışdır ki, elə bil ki, o birinci şeyxdən onu eşitmişdir. Və bu səbəbdən də Əbülhəsən Əl-Qattanın da qeyd etdiyi kimi, isnad tədlisi ilə irsal arasında fərq ondan ibarətdir ki, isnad tədlisində hədisi rəvayət edən ravi şeyxdən hədislər rəvayət etmişdir. Lakin irsal olan, yəni mürsəl olan rəvayətlərdə isə hədisi rəvayət edən ravi şeyxindən ümumiyyətlə hədis eşitməmişdir və belə olduğu zaman hədis irsal olur, yəni mürsəl olur, mürsəl-il xəfi olur və ya əgər eşitmişsə və ya kim başqasından eşitmişsə, bu zaman isnadda tədlis edilmiş olur. Bundan sonra müəllif qeyd olunan fikri şərh edərək demişdir ki, və idahu zəlik ən kilə minəl mudəllisin vəl-mursil irsələn xəfiyyən yərvi ən şeyxi şeyən ləm yəsməhu minhu biləfsi yuhtəməlü simə və qeyrih. Lakin mudəllis qad səmiyə min zəlikə şeyx əhadisu qeyrilləti dəlləsuhə alə hinə ənil mursil irsələn xəfiyyəm ləm yəsməhu min zəlikə şeyx əbədə لا الأحاديث التي أرسلها ولا غيرها لكنه آسره أو لقيه. Müəllif sözünə davam edərək demişdir ki, bunun izahı, yəni hər ikisi həm müdəllis, həm mürsil olan ravi, yəni irsalda xəfi olan ravi bir şeyxdən rəvayət etdikləri hədisi ondan eşitməmişlər və
ehtimal olaraq eşitmə və ya qeyri bir ləfz ilə bunu bəyan etmişlər. Lakin müdəllis olan kəs həmin şeyxdən bəzi tədlis etdiyi hədislərdən başqa bəzi hədislər eşitmişdir. Yəni onunla qarşılaşmışdır və ondan bəzi hədislər eşitmişdir. Lakin mürsil olan, yəni irsal-u xəfi edən, gizli irsal edən kəs isə rəvayət etdiyi şeyxdən heç bir, əbədi olaraq heç bir rəvayət eşitməmişdir. Nə irsal etdiyi rəvayəti, nə də bir başqasını. Baxmayaraq ki, lakin onunla müasir olmuşdur, yəni onunla bir zamanda yaşamışdır və ya onunla görüşmüşdür. Baxmayaraq ki, onunla görüşmüşdür, lakin ondan hədis rəvayət etməmişdir heç zaman. Lakin etdiyi rəvayəti, yəni ondan rəvayət etmişdir, demişdir ki, mən eşitdim ki, filan kəsdən, lakin əslində bu nədir? Mürsəl-il xəfidir, yəni gizli irsaldır ki, bu da zəif hədisin qeyd olunan kimi mərdud hədisin növlərindəndir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, hərfu dəl, misaluh, dəl hərfi dördüncüsü, yəni isnadda tədlisə misal olaraq müəllif qeyd edərək demişdir ki, mə əxrəcəhul hakim, necə ki hakim təxric etmişdir bu rəvayəti müəllif. Kitabın haşiyəsində onu İmam Hakimin Mərifət Ulumul Hədis kitabında 130-cu səhifədə olduğunu qeyd etmişdir. Və demişdir ki, mə əxrəcəhul hakim bi sənədihi ilə Əli ibn-il Xuşrəm qalə lənə İbn Uyeynə əniz-Zühri fəqilə ləhu səmiyyətəhu minəz-Zühri فقال لا ولا ممن سمعه من الزهري حدثني عبد الرزاق عن معمر عن الزهري ففي هذا المثال أسقط ابن عيينة اثنين بينه وبين الزهري. Müəllif demişdir ki, İmam el-Hakimin təxric etdiyi hansı ki sənədi Əli ibn Xuşrəmə istinad edir. Demişdir ki, rəvayətdə bizə İbn Uyeynə dedi ki, bəs Zühridən, yəni rəvayət etdi, ona deyildi ki, bəs sən bu rəvayəti Zühridən eşitdinmi? Sufyan ibn Uyeynə dedi ki, bəs yox, mən onu Zühridən eşidən kəslərdən, yəni eşitmədiyi kəslərdən eşitdim, hansı ki, dedi ki, mənə bunu rəvayət etdi Əbdurrazzaq, o da Mə'mərdən, o da Zühridən bu rəvayəti rəvayət etmişdir. Beləliklə, bu misalda Sufyan ibn Uyeynə özü ilə Zühri arasında, İmam əz-Zühri arasında iki nəfərin yəni adını düşürmüşdür. Baxmayaraq ki, rəvayətdə İbn Uyeynə deyir ki, əniz-Zuhri, yəni iki nəfərin, baxmayaraq ki, kimdən eşitmişdir? Yəni Əbdurrazzaqdan eşitmişdir, o da Mə'mərdən eşitmişdir, o da Zühridən eşitmişdir. Yəni İmam Sufyan ibn Uyeynə bu rəvayətdə Əbdurrazzaq, yəni rəvayətin əvvəlində Əbdurrazzaq və Mə'mərin adını düşürmüşdür. Lakin rəvayətin axırında bunu açıq-aydın, necə deyərlər, qeyd etmişdir. Və bu da ona dəlalət edir ki, bu hədis, yəni bu rəvayət sənəddə, isnadda tədlisə misal olaraq gətirilə bilər və necə ki, müəllif də bunu misal olaraq gətirmişdir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, xəmisən tədlisu təsviyyə, təsviyyə tədlisi. Yəni müəllif bu tədlisin bu növünü ayrıca olaraq qeyd etməsə də, bəzi alimlər dediyimiz kimi, yuxarıda işarə etdiyimiz kimi, yəni tədlisin bu növünü, yəni tədlisin qismlərindən ayrıca bir qism kimi qeyd etmişlər. Lakin müəllif bu yolu tutmamışdır.
Ya yuxarıda qeyd etdiyimiz kimi İbn Həcər Əl-Əsqalani Şeyxülislam hədis elmində, həmçinin İbn Salah kimi mühəddislərə, hədis elmi alimlərinin yoluna tabi olmuşdur və təsviyyə tədlisin ayrıca növləri olaraq qeyd etməmişdir. Və bundan sonra müəllif sözünə davam edərək demişdir ki, Həzən nəv minət tədlis huvə fil həqiqə nəv'un min ənvəyi tədlisul isnad. Və deyildiyi kimi, bu tədlisin növlərindəndir. Lakin həqiqətdə isə bu isnad tədlisinin növlərindən bir növdür. Və qeyd olunduğu kimi, yəni müəllif bunu isnad tədlisinin növü olaraq kitabda gətirmişdir və qeyd etmişdir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, hərf alif tərifuhu, birincisi əlif hərfi təsviyyə tədlisinin tərifi. Huvə rivayətur ravi ən şeyxihi sümmə isqata ravin daifin beynəs siqateyni ləqiyə əhəduhuməl əxər və surətu zəlik ən yərvir ravi hədisən ən şeyxis siqa və zəlikə siqa yərvihi ənid daif ənid siqa və yəkunu siqatani qad ləqiyə əhəduhuməl əxər və yətil müdəllis əlləzi səmiyyəl hədis minəs siqa minəs siqatil əvvəl fəyəsqutud daifəlləzi fissənəd və yəcəlul isnad ən şeyxihi siqat əni siqas səni biləfsi muhtəməl fəyəsvil isnad kulləhu siqat. Müəllif demişdir ki, bu elə bir rəvayətdir ki, hədisin ravisi onu şeyxindən rəvayət edir, sonra şeyxin rəvayət etdiyi zəif iki güvənilən ravinin arasında olan zəif ravini düşürmüş olur, hansı ki, həmin iki siqa olan ravi biri-birləri ilə görüşmüşlər. Və bunun surəti budur ki, məsələn, bir hədisi bir ravi güvənilən olan şeyxindən eşidir və o şeyxi də həmin hədisi zəif olan ravidən eşitmişdir, rəvayət etmişdir. O da güvənilən olan, yəni zəif olan ravi də güvənilən olan ravidən rəvayət etmişdir. Və beləliklə hədisi rəvayət edən kəs iki güvənilən kəsin arasında olan, iki güvənilən şəxsin bir-biri ilə görüşməsinə baxmayaraq, həmin hədisdə iki güvənilən şəxsin arasında olan ravini düşürmüş olur. Yəni zəif ravini düşürmüş olur ki, isnadı təsviyyə etsin, yəni siqalaşdırsın və bununla da yəni elə bir ab-hava yaratmaq istəyir ki, bu rəvayət yəni iki güvənilən ravilərdən rəvayət edilmişdir və beləliklə yəni müdəllis etmiş olan kəs hədisi birinci siqa olan ravidən, şeyxdən rəvayət etmişdir, lakin iki güvənilən olan kəsin arasında olan zəif ravinin adını düşürmüşdür, hansı ki, həmin zəif ravi də öz şeyxi güvənilən olan şeyxdən rəvayət etmişdir və beləliklə hədisi rəvayət edən birinci güvənilən olan şeyxdən ilə ikinci güvənilən olan şeyxdən rəvayət etdiyi kimi təqdim etmişdir və ehtimal olan ləfz üzrə, yəni yuxarıda dediyimiz kimi ya qalə ya da ən ləfzi ilə rəvayət edilmiş kimi rəvayət etmişdir və bununla da həmin isnadın hamısı güvənilən olaraq təsviyyə edilmiş olur.
Yəni belə rivayətlərə deyilir tədlisu təsviyyə. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, və həzən nəv'u minət-tədlis şərru ənvəyi tədlis ləənnə siqətəl əvvəl qad lə yəkun ma'rufan bit-tədlis və yəcidəhu vaqif aləs-sənədi kəzəlikə bə'də təsviyyəti qad rəvaxu əni-siqətul əxər fəyuhkəm ləhu bis-sıxə və fihi qərarus-şədid. Müəllif demişdir ki, bu tədlisin növlərindən ən şərli olan bir növdür. Çünki birinci güvəlidən olan kəs hansı ki tədlisi ilə tanınmayan bir kəsdir. Beləliklə hədisi rivayət edən bir kəs sənədin təsviyyə edilməsi ilə həmin yəni şəxsin yəni tədlisçi, müdəllis olaraq tanınmasına yəni səbəb və ya nədən ola bilər və bu səbəbdən də yəni onun bu addımı ki yəni sənədi təsviyyə etməsi və onu başqa siqa güvənilən olan kəsdən rivayət etməsi ilə yəni buna yəni bu rivayətin səhiyliyinə hökm verməsi ilə bunda daha şiddətli bir aldatma, yəni qarşı tərəfi və ya ümumiyyətlə insanları yəni şiddətli bir aldatma vardır. Yəni bu edilir ona görə ki, yəni zəif olan və ya hədisdə zəiflik olan bir rivayəti səhih kimi qələmə verilsin və ya səhih kimi təqdim edilsin ki, bunu da təbii ki alimlər bilirlər və bunun növlərini və ya bunun hansı ravinin etməsini təyin edirlər və rivayətlərin yəni çeşidli ləfzlərlə və ya sənədlərlə rivayət olması yolu ilə bunun təyin edilməsi alimlər tərəfindən təbii ki mümkündür. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, hərfu bə əşhuru mən kənə yəfəluhu humə, yəni bə hərfi ikincisi, bu əməli, yəni təsviyyə tədlisini edən məşhur olanlardan ikisi, bunlar Baqiyyə İbn-i Vəlid, qalə Əbu Mushər, əhadisu Baqiyyə leysət nəqiyyə, lakin minhə alət təqiyyə. Təsviyyə tədlisini edən məşhur olan kəslərdən birincisi Baqiyyə İbn-i Vəliddir. Necə ki, Əbu Mushər onun barədə demişdir ki, Baqiyyənin hədisləri təmiz deyildir. Orada yəni təqiyyədən olan bir şeylər vardır. Necə ki, bunu İmam Əz-Zəhəbi Mizanul İtidal adlı kitabında 1-ci cild 332-ci səhifədə qeyd etmişdir. Və ikinci məşhur olan kəs, hansı ki təsviyyə tədlisi edərdi, bu Əl-Vəlid ibn Müslimdir ki, müəllif bunu qeyd etmişdir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, hərfu cim misaluh. Üçüncüsü, cim hərfi təsviyyə tədlisinə misal olaraq müəllif aşağıdakı rivayəti qeyd etmişdir. Demişdir ki, mə ravahu İbn Əbi Hatim fil iləli qalə səmiyyətu əbi və zəkərəl hədisəlləzi ravahu İshaq ibn Rahuveyh ən Baqiyyə qalə həddəsəni Əbu Vəhb əl-Əsədi ən Nafi ən İbn Umər hədis lə təhmədul İslam əl-mər'i həttə tərifu iqdətə rəyih qalə əbi həzəl hədis ləhu əmr qillə mən yəfhəmuhu rava həzəl hədis Ubeydullah ibn Amr ən İshaq ibn Əbi Fərvə ən Nafi siqatun dayifun siqa ən İbn Ömər
anin Nebi sallallahu aleyhi ve sellem Ubeydullah ibn Amr kunyetuhu Ebu Vehb ve huve Esedi fekanahu baqiyye ve nasabahu ila beni Esed key la yuften lehu hatta iza terekel İshak ibni Ebi Ferve la yuhteda lehu. Müellif tesviye tedlisine misal olarak demiştir ki o hadis hansı ki rivayet ki İbn Ebi Hatim El-İlel kitabında rivayet ederek demiştir ki eşittim ki atam dedi ve rivayeti hadisi zikretti ki rivayeti İshak ibn Rahuveyh rivayet etmiştir Bagiye'den demiştir ki mənə rivayet etti Ebu Vehb el-Esedi Nafi'den, o da Abdullah ibn Ömer'den hadiste deyilir ki bəs kişinin hətta rəyinin hansı məsələdə, hansı bir etiqadda düyünləndiyini bilmədikcə onun İslamına həmd edilməz, yəni onun İslamı bəyənilməz. Ve bundan sonra demiştir ki, bəs İbn Ebi Hatim demiştir ki, atam dedi ki, bu elə bir hadistir ki, az sayda hadis var ki, ya az sayda adam var ki, bu hadiste qeyd olunanları bilmiş olar. Yəni bu hadisdən nələr məqsəd nələrdir onu bilmiş olar. Və bu hadisin raviləri Ubeydullah ibn Amr'dır. Ondan rivayet etmiştir İshak ibn Ebi Ferve, o da Nafi'den. Deməli, Ubeydullah ibn Amr istiqadır, güvəniləndir, ravidir. İshak ibn Ebi Ferve zəif ravidir. Nafi də həmçinin güvənilən siqa ravidir. Beləliklə, iki siqanın arasında, yəni iki güvənilən olan ravinin arasında bir zəif ravi olmuş oldu ki, onlar da hadisi rivayet etmişler Abdullah ibn Ömer'den, o da Peygamber sallallahu aleyhi ve sellem'den. Ve bundan sonra müellif sözüne devam ederek demiştir ki, bəs Ubeydullah ibn Amr'ın kunyesi Ebu Vehb'dir ve o Esedi, yani Beni Esed kabilesindəndir. Ve Bagiye'nin kunyesini de yani Beni Esed olarak nispet edilmiştir. Hatta yani onunla yani tesviye tədlisi edilmiş olması bilinməsin. Hatta İshak ibn Ebi Ferve'de terk edilərsə yani artık ona bu yola yani hidayet edilmiş olmaz. Yani bu demektir ki yani bu ravayetin içinde terkibinde yani iki siqanın arasında Bagiye vardır ki, yukarıda qeyd olunan Bagiye İbn-i Velid'dir ki, hansı ki o yani təsviyyə tədlisini edən kəslərin məşhurlarından olaraq vəsf edilmiştir və bu səbəbdən də bu rivayət əslində zəifdir, lakin o elə təqdim edilmişdir ki, elə bil ki, bu rivayət səhihdir və bu səbəbdən də İbn Ebi Hatim bu rivayəti El-İlel adlı kitabına daxil etmiştir ki, bu yani İlel adlı kitablar da bəllidir ki, yani hədislərin sənədlərində və ya mətnlərində olan qüsurları və ya xəstəlikləri necə deyərlər, yani aşkarlamış olaraq alimlər bu kitabları təsnif edərək yazmışlar. Beləliklə biz bu dərsimizdə tədlis olan və ya müdəlləs olan mərdud xəbərlərin növlərindən birinci qismi götürdük. Bu da tədlisül isnaddır, yəni isnadın tədlisidir ki, burada bu dərsimizdə qalırıq inşallah. Gələn dərsimizdə müdəlləs xəbərin ikinci qismi olan tədlisə şuyux, yəni şeyxlərin tədlisi bölməsini götürəcək Allahın izni ilə. Və sonda uca Rəbbimiz Allaha həmd edirəm, Peyğəmbərə Muhammed sallallahu aleyhi ve sellemə, onun əhl-i beytinə, bütün sahabələrinə və qiyamətə qədər gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Esselamu aleykum
ve rahmetullahi ve berekatuhu.